Keçən ilin noyabr ayında 3 ölkə lideri tərəfindən əldə olunmuş razılaşmanın müddəalarının yerinə yetirilməsi prosesi asanlıqla getmir. Səbəb isə Ermənistan üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsindən boyun qaçırmasıdır. Bunu Real müsahibəsində Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Azərbaycana səfərini şərh edən Rusiyanın Milli Müdafiə Jurnalının baş redaktoru, politolog Igor Karotchenko dedi. Визит министра иностранных дел России Сергея Лаврова сначала в Армению, а затем в Азербайджан главной целью преследовал скорейшую реализацию всех тех Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun öncə Ermənistan, daha sonra Azərbaycana səfərinin əsas məqsədi keçən ilin noyabrında Rusiya, Ermənistan və Azərbaycan liderlərinin əldə etdiyi razılaşmanın müddəalarının tezliklə reallaşdırılmasıdır. Biz bilirik ki, təəssüflər olsun ki, proses asanlıqla getmir. Səbəb isə Ermənistan tərəfinin üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməkdən boyun qaçırmasıdır. Bu anda isə Sergey Lavrovun səfəri Ermənistanın üzərinə götürdüyü öhdəliklərin yerinə yetirilməsini tezləşdirmək idi. İlk olaraq mən deyərdim ki, bu iki problemi özündə istifa edir. Birinci, Ermənistanın 20 ildən çox işğal etmiş olduğu ərazilərdə yerləşdiyi minaların xəritələrinin təhvil verilməsi. Которые Армения устанавливала на оккупированных территориях Азербайджана практически на протяжении 20 с лишним лет. İkinci bir vacib məsələ isə nəqliyyat dəhlizi blokadalarının qaldırılması və praktik olaraq Azərbaycanla Naxçıvanı birləşdirən Zəngəzur dəhlizinin fəaliyyətə düşməsidir. Zənnimcə məhz bu məsələlər Sergey Lavrovun İrəvanda və Bakıda keçirdiyi danışıqların əsas mövzusu idi. Rusiyanın Ermənistana təsirinin uğurunu isə biz yaxın həftə ərzində görəcəyik. В тех переговорах, которые Сергей Лавров провел сначала в Ереване, а затем в Баку. Насколько успешны были попытки России повлиять на Ереван мы увидим уже очевидно в ближайшие недели. Politolog vurğuladı ki, Sergey Lavrovun Bakıdan əvvəl İrəvana səfərinin əsas məqsədlərindən biri mina xəritələrinin Azərbaycana təhvil verilməsi üçün Ermənistana təzyiq göstərmək idi. Sergey Lavrov отметил на пресс-конференции в Баку о том, что у Армении есть понимание, что этот вопрос надо решать. Sergey Lavrov Bakıda mətbuat konferansı zamanı bildirdi ki, Ermənistanda bu məsələnin həll olunması üçün artıq anlayışı var. Həm də qeyd etdi ki, bu istiqamətdə artıq birinci addımlar atılır və ya atılmaqdadır. Bilirsiniz, mən Ermənistanın bu istiqamətdə hər hansı bir addım atması ilə əlaqədar rəsmi məlumatları gözləməyi məsləhət görərdim. Bu məsələ humanitar xarakter daşıyır. Əvvəllər biz dəfələrlə Ermənistanın üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmək istəməməsini gördük. Sergey Lavrovun da Ermənistanın bu məsələni həll etməyə hazır olması ilə əlaqədar dediklərində konkret olaraq nəyi nəzərdə tutduğunu gözləmək lazımdır. Hələlik konkret addımlar görmürük. Yəqin ki, Lavrov özünün təsir imkanlarından istifadə edib. Həm də Kremlin mesajını İrəvana çatdırıb ki, Ermənistan heç olmasa mina xəritələrinin təhvil verilməsi ilə bağlı ilk addımlarını atsın. Для того, чтобы Армения начинала хотя бы с каких-то первых практических шагов передачи карт минных полей. Nəzərinizi çatdıraq ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov may ayının 10-u və 11-i Azərbaycanda işgüzar səfərdə olub. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.